Gələn ildən yaşayış minimumu və ehtiyac miyarı 246 manat məbləğində müəyyən ediləcək. Bu rəqəm cari ildə 200 manatdır. Xəzər Xəbər xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir bildirib ki, ehtiyac miyarı və yaşayış minimumu ünvanlı sosial yardımının hesablanmasında istifadə olunan indikatorlardır. Bu artım növbəti ildə ünvanlı sosial yardım ödənişinin də 30% artımına şərait yaradacaq və orta hesabla bir ailəyə düşən ünvanlı sosial yardım 500 manatın üzərində olacaq. Bu da həm cari ildə olan ümumi inflyasiyanın, həm ərzaq inflyasiyasının qarşısını almağa kömək edəcək.